Gel, okuş gel. Gel birden sonra hareket et, gel şu ben tutuyorum. Pantolonu girenler. Giren ben girersin öyle. Girenler. Bir kişi girersin, girmek istesek de girenler. Hala birinin yarısını oturup gelecek. Azerbaycan'ın kadim şehri, Şekideyik. Kalkın bana bir peki. Şekihan Sarayı. Neyisiniz ağacım kalkın bana? Gel. Şəki çox gözəldir. Dağların ətəyində yerləşir. Əsrarəngizdir. Kollektivimizlə gəlmişik. Burada xarici qonaqlar da var. Bir sözlə çox gözəldir, çox əyləndir. Baxın, dağların qoyunda yerləşir Şəki. Qədim ticarət və ipəkçilik mərkəzi. Gözəl Şəki şəhərimiz. Doğma Azərbaycanımın ən gözəl diyarı. Gəncədən sizə qonaq gəldik.